İranın bütün nefti, varı, dövləti ABŞ-ın və ABŞ-ın da vasitəsilə İsrailin xidmətindeydi. İran ümumilikdə ABŞ-a verdiyi neftdən əlavə, qazandığı maliyyədən verdiyindən əlavə ayrıca İsrailə İran vəsait ayırıb. Bugün Ərəb torpaqlarının İsrailin işğalı altında olmasının səbəblərindən biri İranın elədiyi köməkdir. Çox paradoksdur ki, Pakistanla İran o vaxt düşmən cəbhələrdə olublar. İran İsraili müdafiə edib, Pakistansa Fələstin tərəfdə İsraili vurub. Özdə Pakistan könülləri, yəni Pakistan dövlət olaraq ABŞ-dan çəkindiyi üçün açıq şəkildə rəsmi hərbisini göndərə bilmədi. Ki, sən ged İsrailə qarşı vuruş. Əsəd hafizəsə də elan elədi. Pakistanın hər yerindən təyyarəçilər gəldi, hərbislər gəldi, göndərdi, getdi. İndi bugün Pakistan İran üçün vasitəçilik edir, İran üçün xilaskarlıq edir. Hətta mən bu dərəcədə deyərdim.